gəlmisən kəndə çadə izahlə qoyublar sən. Sən sizi tərciyəli izahlə qoyublar sən. Belə şir bilirsən sən özməyə gəl şir tərpən. Səni hər kəs bilirsə hər şeyə qadir tərpən. Biləcərlilər deyir ki mənə şair tərpən. Hələ sağmaq üçün inə izahlə qoyublar sən. Hələ sağmaq üçün inə izahlə qoyublar sən. Şayet eylemeye şamaklı mehman da gelip yanı da boşluk teyzat da koyular sen. Yanı da boşluk teyzat da koyular sen. Ne koyur söz deyizek sebep olsun sebebim. Böyle gördüm ki seni vardı maşallah edemim. Görülen Reşat seni Filizli gelmeyin tebim. Kara gün uyuma ve şeyzat da koyular sen. Kara gün uyuma ve şeyzat da koyular sen. Reşat'ın adetidir meyhana verdi şimdi. Seçip kridarlara kusursu seçti şimdi. Vüqar belə şey deyip çok oğlanın için dedim. Narka biznesle muzey zahtı koyular sen. Narka biznesle muzey zahtı koyular sen. Seni ben şişirmişem bala bala üzüm arkasan. Bindirem sen yapar iş sen ya da Danimarkasan. Kaldı iş vermeye sen maşal da dışı markasan. Orada mecbur emeği zahtı koyular sen. Orada mecbur emeği zahtı koyular sen. Gelmişsen kəndə çadə izahlı qoyublar sən. Çay sizin tərciyəli izahlı qoyublar sən. Sən elə bilmə ginəm meyxanada lev kimisən. Səni sözdən sökərəm fikirləşmə ev kimisən. Ay Reşat meyxanada Mirzə Babayev kimisən. Çöldə rezin kəfənə izahlı qoyublar sən. Çöldə rezin kəfənə izahlı qoyublar sən. Qoyublar meyxanamız resmi gəlibdir qaqara. Ay mərin cəzə ver mən gedim repertuar. Gör zahurdan ne kesi bilərse yiyersen raha raha. Bir kızarmış şöbəli izah da koyular sen. Bir kızarmış şöbəli izah da koyular sen. Görmədim indiyesen söz diyesen savadlasın. Giydirmə söhbətin dükəlmişsən istedadlasın. Ay yuxar biləzəri dur rahat dinən rəşadlasın. İdman sen niçürə izah da koyular sen. İdman sen niçürə izah da koyular. Söz bilen meyhana alem ne bilir biraz sen. Biləcər torpağı dur saymıram buraya sen. Gerek zaman atlısın dağırda zehir aşağı seni. Gör özün gözle bebe izah da koyular sen. Gör özün gözle bebe izah da koyular sen. Bu benim adetim döyür ki sen et de bağlanın. Ne de adet olmayıp meyhanada ayaklanın. Bu benim kanımda yoktur ki mesela yalarlanın. Gelmişsen kəndə çadə izah da koyublar sən. Çay sizin tərciyəli izah da koyublar sən. Gelmişsen kəndə çadə izah da koyublar sən.